Binəqədi rayonunda ailə münaqişəsi zəminində qətl hadisəsi baş verib. Oxlaz xəbər verir ki, 1971-ci il təvəllüdlü Vaqif Hüseynov BBC qızı olan həyat yoldaşı 40 yaşlı Təranə İsmayılova ilə mübahisə edib. Daha sonra ona bıçaqla bir neçə dəfə xəsarət yetirib. Hüseynov BBC və həm də qaynanası 85 yaşlı Luiza İsmayılovanı bıçaqla öldürüb. Təranə İsmayılova çox qan itirdiyindən hadisə yerində ölüb. Hüseynov həyat yoldaşı və qaynanasının meytinin üzərinə benzin tökərək yandırıb. Hadisəni törədən Hüseynov ərazidən yayınmağa çalışsa da, Azadlıq prospektində onu sərnişin avtobusu vurub, o dərhal xəstəxanaya yerləşdirilib. İlki məlumata görə Vaqif Hüseynov həyat yoldaşının ona xəyanət etməsindən şübhələnib. Mübahisə də bu səbəbdən baş verib. Məsələdən qəzəblənən şəxs həyat yoldaşı və qaynanasını qətlə yetirib. Faktla bağlı Binəqədi rayon polis idarəsinin əməkdaşları araşdırma aparır.